Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Ermənilər mövqelərimizi atəşə tutdu. Avqustun 20-si saat 00:05-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Şişqaya yaşayış məntiqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Gədəbəy rayonunun Qalakənd yaşayış məntiqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Axaraca Azərbaycanın Müdafiə Nazirliyindən bildirilib. Bölmələrimiz tərəfindən cavab tədbirlər görülüb. İnternetdə erməni mənbələrinə istinadən Sergey Lavrovun Qarabağın Azərbaycana inteqrasiyası ilə bağlı təşriflərini əks etdirən Hansa planı geniş tirajlanır. Axaraz xəbər verir ki, bu sözləri sabiq Xarici İşlər Naziri politoloq Tofiq Zülfiqarov qeyd edib. O bildirib ki, bu planın bizim ictimai şuurumuza bu tezisləri daxil etmək cəhdi olduğundan əmindir. Qarabağ və onun nümayəndələrinin danışıqlarda tərəf olması. Əgər danışıqlarda tərəfdirsə, deməli münaqişə tərəfidir. Əgər danışıqlar aparılırsa, deməli bu, davam edən konfliktin həll edilməsi cəhdidir. Əgər Rusiya danışıqları mövzusunu təklif edirsə, deməli bu, onun vasitəçi olması deməkdir. Rusiyanın vasitəçi olması beynəlxalq formatdır. Bu isə o deməkdir ki, bütün mümkün razılaşmalar beynəlxalq sənəd və zəmanət səviyyəsi alacaq. Başqa sözlə, beynəlxalq status. Zülfüqarov vurgulayıb ki, güya üstünlük kimi qeyd edilənlərin bizə heç bir praktiki olaraq xeyri yoxdur. Çünki ilk danışıqlardaca qarşı tərəf biz danışıqların tərəfdarıyıq. Ancaq prinsip yalnız bu olmalıdır. Xalqların öz müqəddəratını təyin etməsi deyəcək. Və yenə Minsk qrupu, amma danışıq tərəfi kimi Ermənistan deyil, Dağlıq Qarabağ. Ona görə də əgər doğrudan da belə təşriflər varsa, onu Rus gəmisinin dalınca göndərmək lazımdır. Qeyd edək ki, erməni mediası Sergey Lavrovun Qarabağ ermənilərinin inteqrasiyası ilə bağlı 14 maddəlik plan təşrif etdiyi haqqında məlumat yayıb. Ötən ilin sentyabrında Rusiyadan Qarabağa köçən Ruben Vardanyan gəldiyi ilk günlərdən tez-tez müsahibələr verməklə diqqət mərkəzinə düşməyə bazarmışdı. Dünyanın tanınmış televiziya kanalları və aparıcıları ondan internet vasitəsilə müsahibələr alır, Vardanyanın baş verənlərə münasibətlərini öyrənirdilər. Çox keçmədən bu populyarlıq onu Qarabağın dövlət naziri vəzifəsinə gətirdi. Global Infos xəbər verir ki, bunu politoloq Şahinoğlu qeyd edib. Əslində, Moskvanın planı tədricən reallaşırdı. Moskvanın məqsədi Vardanyanı separatçıların lideri Arayk Artunyanla əvəzləyib, Bakı ilə dialoqu təmin etmək idi. Ancaq rəsmi Bakı ilk gündən bəyan etdi ki, Ruben Vardanyanla heç bir dialoq olmayacaq. O, Qarabağa yad ünsürdür. Vardanyanın Moskvada milyardlarla gəlir gətirən şirkətlərini başqalarına tapşırıb, gərgin bölgəyə köçməsinin onun öz ağlının məhsulu olmadığını Bakı da anlamışdı. Bakının Vardanyanla təmaslara keçməyəcəyi qətləşəndən sonra Moskvanın ona olan ümidləri puça çıxdı və Arayk Artunyan bu durumdan istifadə edərək erməni mənşəli oliqarxı istefaya göndərdi. Vardanyanın populyarlığı həmin gündən başlayaraq azalmağa başladı. Müsahibələrinin də sayı azaldı. Politoloq qeyd edib ki, buna baxmayaraq Vardanyan özünü unutturmamağa çalışır. O, son video müraciətində separatçıların lideri Arayk Artunyanı hədəf götürüb. Vardanyan keçmişdə Artunyanın adını çəkmədən yerli idarə etməni yumşaq formada tənqid edirdi. Bu dəfə isə o, separatçıların liderini ağır sözlərlə ittiham edib. Vardanyan Qarabağ ermənilərinin kənar çağırışlarla yanaşı daxildə də ciddi problemləri olduğunu bu sözlərlə izah edib. Mən 6 ay əvvəl vəzifəmi tərk edəndə belə demişdim. Əgər prezident düşmənlə mübarizəyə hazırdırsa, mən qarşıq hamımız onu dəstəkləməliyik. Ancaq biz nə lider, nə də ali baş komandan gördük. Cəmiyyəti aldatmaq düzgün deyil. Arayık, siz vədinizi yerinə yetirmədiniz. Siz istefa verəcəyinizi vəd etmişdiniz. Həmin söhbətdə 8 nəfər şahid olub. İstefa vermək əvəzinə sizə təzyiq edildiyini və buna görə də istefa verə bilməyəcəyinizi söylədiniz. Siz insanlara fərqli-fərqli sözlər deyirsiniz. Siz bizim müqavimət gücümüzü zəiflədirsiniz. Siz bütün qırmızı dizgiləri aşmışsınız. Qarabağ erməniləri sizdən hesabat tələb edəcək və mən onları dəstəkləyəcəm. Ruben Vardanyan faktiki Arayk Artunyana ultimatum verib. İstefa verməsən, biz səni buna məcbur edəcək demək istəyən Vardanyan separatçıların liderinə qarşı təzyiqi artıracağını bildirib. Vardanyanın çıxışında istefa vermək əvəzinə sizə təzyiq edildiyini və buna görə də istefa verə bilməyəcəyini söylədiniz cümləsi diqqət çəkib. Arayka istefa verməmək üçün Ermənistanın baş naziri Nikol Paşinyan yoxsa Moskvada onu kurasiya edən güclər təzyiq edib.
Paşinyan üçün Qarabağ ermənilərinin kimin idarə edəcəyinin böyük fərqi yoxdur. O bu yükdən qurtulmaq istəyir. Moskva üçün isə Qarabağ separatçılarının başında kimin dayanmasının fərqi var. Çünki Rusiya hərbi kontingentinin 2 ildən sonra bölgəni tərk edib etməyəcəyi məsələsi var. Bütün hallarda Arayik Artunyan istifa vədini yerinə yetirsə belə, onu əvəz edəcək şəxs Ruben Vardanyan olmayacaq. Birincisi, Bakı onunla diyaloga getməyəcək. İkincisi, yerli ermənilər içərisində onun nüfus sahibi olması ilə bağlı məlumat yoxdur. Kırım təhlükəsi Putini geri çəkməyə məcbur edəcəkmi? Amerika mediası. ABŞ dövlət katibi Antony Blinken mediaya daxil olan rəsmilərlə söhbətində Kırımın Rusiya prezidenti Vladimir Putinin keçməyəcəyi qırmızı xətt olduğunu bildirib. Konkretas xəbər verir ki, bu barədə Dehal qəzeti məlumat yayıb. Bununla belə ABŞ hesab edir ki, Kırımın Ukrayna yurisdiksiyasına qaytarılması ehtimalı azdır. Bu şübhələri nəşrin jurnalistləri də bölüşür. Onların fikrincə Kırımı təcrid etmək üçün Ukrayna silahlı qüvvələrinin əks hücumları Melitopol, Armiyansk və ya Svadovska doğru irəliləməlidir. Melitopolu ələ keçirməzdən əvvəl Ukrayna qoşunları səngərlər, mina sahələri və maniyələr sistemi ilə təcrid olunmuş Tokmakı azad etməlidirlər. Bundan əlavə, Rusiya Federasiyası orada 90 mindən çox hərbi qulluqçu saxlayır. Putinin hazırki prioriteti Kırımı saxlamaqdır, nəşr yazıb. Rusiya döyüş meydanında Ukrayna üzərində qələbə qazanmaq iqtidarında deyil. Nə sülh, nə müharibə vəziyyəti Rusiyadan daha çox Ukrayna üçün ziyanlıdır. Yaxın zamanlarda məhz mina sahələrinin çəkindirici rolunun nə qədər çox olması aydınlaşdırılmalıdır. Ukrayna müdafiə qüvvələrinin cənubda son irəliləmələri xeyli taktiki əhəmiyyətə malikdir. Moderatoras xəbər verir ki, bu barədə Amerikanın müharibənin öyrənilməsi institutu məlumat yayıb. Analitiklər qeyd edir ki, Ukrayna qoşunları avqustun 19-da ən az 3 sahəsində əks hücum əməliyyatlarını davam etdirib. Andiyevka, Donetsk sərhədində və Zaporojye vilayətinin Rabotino rayonunda irəliləyiblər. Bundan başqa, avqustun 19-da dərc edilən geolokasiya video yazıları göstərir ki, Ukrayna qüvvələri bu yaxınlarda Donetskdən bilavasitə qərbə doğru yerləşən Neveskoye qəsəbəsindən şərqə doğru məhdud irəliləyib. Ukrayna silahlı qüvvələri baş qərargahının məlumatına görə, dünən Rusiyalılar yenidən Baxmut, Marinin və Şaxtyor istiqamətlərində hücuma cəhd edib. Donetsk Xalq Respublikası yaraqlarının səhra komandiri Aleksandr Xodokovski etiraf edib ki, Rusiya Ukrayna üzərində döyüş meydanında qələbə qazanmaq iqtidarında deyil və müharibənin dondurulmasını təklif edib. Onun fikrincə, nə sülh, nə müharibə vəziyyəti Rusiyadan daha çox Ukrayna üçün ziyanlı olacaq. Çünki müharibənin dondurulması zamanı Rusiya təkrarən öz ehtiyaclarını bərpa edəcək və hücuma keçə bilər.